Bu günləri Azərbaycan hakimiyyəti çox narahatdır. Niyə? Nədir bunun səbəbi? Bunun səbəbi ölkə başçısı İlham Əliyevin, eləcə də onun xanımı Mehriban Əliyeva Azərbaycan xalqından oğurladığı pulların belə deyək də artıq üzə çıxmasıdır. Pandora sənədləri yadınızdadır. Ölkədən Pandora sənədlərinə istinadən 700 milyon pul oğurlayıblar. İlham Əliyev açıqlama verdi ki, İtaliya telekanalına ki, bəli, orada ola bilər ki, 5% mənə aiddir. İndi isə sual vermək istəyirəm İlham Əliyevə. Bu günləri Azərbaycanda uşaq pulu vermirsən. Bu günləri tənha ailə başçılarına, yəni uşağa və onun anasına, hansı ki həyat yoldaşından boşanıb ya da ki həyat yoldaşı vəfat edib, bu insanlara dövlət qayğısı yoxdur, dövlət proqramı yoxdur. Bu günləri onlar acınacaqlı vəziyyətdədirlər. Əlil uşaqların pullarını yiyirsiniz. Bu günləri Azərbaycan xalqı pulsuz olan qazını pulla alır Azərbaycanda. Hətta qazın pulunu da qalxızmışsınız, limiti də aşağı salmışsınız. İşıq pulu Azərbaycanda qalxıb, ərzaq qalxıb, siqaret qalxıb. Və sual edirəm İlham Əliyev, bu ölkədə hər şey qalxır. Bircə vətəndaşın əmək haqqısından başqa. Bəs necə olur ki, siz və sizin ailəniz milyardlara sahibsiniz və sizin məmurlarınız milyonlara, milyardlara sahibdir. Bəs bu Azərbaycan xalqı görəsən bir qara qəpiyyəsi deyil. Nə üçün? Nə üçün Azərbaycan xalqını bu günləri kölə kimi işlədirsiniz? Bu günləri Azərbaycan xalqına dəyər vermirsiniz? Azərbaycan xalqının evladları hesabına, kasıb balalarının hesabına, bizim işğalda olan torpaqlarımızın bir qismini azad elədiniz və özünüzü indi xalqa qəhrəman kimi sırıyırsınız, İlham Əliyev. 9-cu sinif tarix kitabında sizin rəsminiz vurulub. Nəyə görə buna etiraz eləmirsiniz, hə, İlham Əliyev? Məgər siz 9-cu sinif tarix kitabına ya da ümumiyyətlə hansısa tarix kitabına sizin şəkliniz vurulması layiqlidirmi? Məncə xeyr. Çünki siz İlham Əliyev Heydəroğlu, necə ki hərbi xidmətdə olmamısınız, fərarisiniz və sizin Azərbaycan hərbi kamuflajını giyinməyə haqqınız yoxdur və bu günləri Xudayar kimi qəhrəmanlarımız, Allah şəhidlərimizə rəhmət eləsin, hansı ki onlar öz adlarını tarixə qızıl hərflərlə yazıblar. Polad Həşimov kimi, General Polad Həşimov, Allah ona qəni-qəni rəhmət eləsin bütün şəhidlərimizə və sair mübariz kimi şəhidlərimizin bu günləri həmən o dərsliklərdə şəkillər olmalıdır, sizin yox. Bu günləri şəhidlərimizin adına küçələr salınmalıdır, parklar salınmalıdır. Amma siz öz iyrənc siyasətinizi Azərbaycan xalqına sırıyırsınız. Ulu öndər, rulu döndər dediyiniz Heydər Əliyev hakimiyyətə gələndə Azərbaycan torpaqlarının bir qismini də məhz Heydər Əliyev vermişdi. Bunu heç kim yadından çıxartmasın. Mən bu günləri xalqın haqlarını tələb eləyirəm. Təbii ki, Azərbaycan hakimiyyəti mənə vətən xaini deyir. Çünki mən Azərbaycan xalqının uşaq pulusunu tələb eləyirəm. Mən ahlı qadınların pensiya pullarını tələb eləyirəm. Mən ölkədə bahalaşmağın əleyhinəyəm və ona görə də məni saxta ittihamlarla Interpol axtarışına veriblər və vətənə xəyanət, dövlət çevrilişi, hakimiyyəti zorla ələ keçirmə maddələri ilə ittiham edirlər.
Amma bu ittihamlar hamısı əsasızdır. Çünki mən Azərbaycan xalqına xidmət edirəm və bugünə kimi də xidmət etməkdəyəm və ona görə də bugünlər Azərbaycan izləyicisi bizim videolarımızı sevə-sevə baxır, izləyir və paylaşır. Çünki bilirlər ki, biz haqq yolundayıq. Mənim heç bir vəzifədə gözüm yoxdur. Ancaq mənim bir məqsədim var. Bu diktatoru devirmək və Azərbaycanda demokratiya yaratmaq və qonşularımızla isti münasibət yaratmaq, Azərbaycan torpaqlarını işğaldan azad etmək. Bugünləri həqiqətən də Azərbaycan səhiyyəsi bərbad vəziyyətdədir. Bugünləri qazilərimiz çıxılmaz bir vəziyyətdədir. Bugünləri canı ilə torpaq alan oğullar qalıblar yardımsız vəziyyətdə. Bugünləri Azərbaycan səhiyyəsi, eləcə də Azərbaycan hökuməti onlara baxmır, onların şikayətlərini işıqlandırmır. Heç bir televiziya işıqlandırmır, onlarla maraqlanan yoxdur. Qazi bugünləri ağrıyır, bugünləri epilepsiyası var, bugünləri kəskin ağrıları var. Bunu hansısa dəva, dərman eləyək, bunun itirilmiş ayağına protez alıb verək, ya da itirilmiş qoluna, gözünə protez alaq verək və bu insanın həyatını yaxşılaşdıraq, ona ev alaq verək, günləri onun qayğıları ilə məşğul olaq. Əfsuslar olsun ki, yoxdur bu. Qənimət götürülən erməni maşınları, hansı ki qazilərimiz tərəfindən, əskərlərimiz tərəfindən götürülən, qənimət kimi götürülən maşınlar, günləri Azərbaycan hakimiyyəti onları da bizim əskərlərimizə çox görüb və onları da onların əlindən alıb. Bax, budur. Budur Azərbaycan hakimiyyəti. Amma Azərbaycan hakimiyyətinin məmurları Londonda özlərinə dəbdəbəli villalar alırlar, özlərinə restoranlar tikdirirlər, özlərinə evlər qururlar, şərait qururlar, evladlar İngiltərə vətəndaşları olur, ya Çexiyada bunların mülkləri var, Rusiyanın yarısını alıblar. Rubrovkada Leyla Əliyevanın evi, Arzu Əliyevanın, balaca Heydər Əliyevin evi. İlham Əliyev artıq onun nə qədər evi, nə qədər mülkü, nə qədər pulu var, hamısının hesabını artıq itirib. Çünki itirəcək də, xalqdan bu qədər pul mu uğramaq olar? Hər bir icra başçısını sən təyin edəndə onlardan 5 milyon pul alırsan. Və onları o vəzifəyə təyin edirsən. Sən bugünləri icra başçılarına öz sözünü keçirdə bilməyən bir insansan, İlham Əliyev. Sən bugünləri Azərbaycan xalqına əzməklə, onları yoxsul vəziyyətdə saxlamaqla güc gəlirsən. Sən bugünləri polisin dəyənəyi hesabına hakimiyyətdəsən. Bunu hamı bilir və hamı da bilməkdədir. Kimsə qorxur, səsini çıxartmır. Kimsə qorxur, gedib işgəncə alacaq Azərbaycan həbsxanalarında, Bandatdeldə. Onların ailəsini gətirizdirəcəksiniz ora, ailəsini zorlamaq istəyəcəksiniz. Siz beləsinə iyrənc bir rejimsiniz. Siz Azərbaycan xalqına əxlaqsızlığı təbliğ edən bir rejimsiniz. Siz Azərbaycanda fahişəliyi, nə bilim, bəzi iyrənc şeyləri təbliğ edən bir rejimsiniz. Siz Azərbaycan gəncliyini narkotika otuzduran bir rejimsiniz. Siz narkotikayına mübarizə aparmırsınız. Əgər bir polis rəisi narkotik satırsa, yaxud satdırırsa, siz o polis rəisini həbs eləmirsinizsə, deməli, siz birbaşa bunlarla əlaqəliniz var. Baş prokuror Kamran Əliyev, mən səslənmişəm dəfələrlə və müraciət də eləmişəm. Baş prokuror Kamran Əliyev, görəsən, niyə İlham Əliyev 700 milyon xalqdan pul uğurlayıb Pandora sənədlərinə görə və bu təsdiqlənib? Nə üçün baş prokuror Kamran Əliyev
İlham Əliyevə cinayət işi açmır. Təbii ki, açmaz. Təbii ki, çünki İlham Əliyevi, İlham Əliyev şəxsən Kamran Əliyevi təyin edib həmin vəzifəyə və Kamran Əliyev İlham Əliyevin sadiq nökəridir. Eləcə də Vilayət Eyvazov olsun, eləcə də Əli Nağıyev olsun. Bunlar bir çetədir. Bunlar Azərbaycan xalqının düşmənləridir. Bunlar Azərbaycanda haçan gördünüz ki, bir iş yeri açdılar. Bir zavod açdılar, fabrika açdılar və o zavodda, fabrikdə 5.000, 10.000 insan getdi, çalışdı, ailəsinə belə deyək də, pul gətirdi, ailəsinə baxdı və həmən zavod da orada yaxşı işləyənlərə evlər tikdi, payladı, gənc insanlara dəstək oldu. Bugünləri Azərbaycanda nə qədər gənc insanlar var, nə qədər gənc ailələr var, dövlət proqramı var mı? Dövlət proqramı işləyir mi? Və işləyirsə nəyə görə ictimaiyyətə təqdim edilmir ki, bugünləri gənc ailə, hansı ki, belə deyək də, oğlan da, qız da bugünləri Azərbaycan vətəndaşıdır. Onlar ailə həyatı qurublar, amma kirayədə yaşayırlar. Və dövlət nəyə görə onlara yardım eləmir? Nəyə görə bugünləri dövlət onları evlə təmin eləmir, işlə təmin eləmir ki, bu ailə xoşbəxt bir ömür yaşasınlar. Çünki bu dövlətin vecinə deyil. Bu hakimiyyət hansı ki bugünləri diktator rejim Azərbaycanda öz bütün porşenlərini yüksək səviyyədə işlətməkdədir xalqa qarşı və xalq da yavaş-yavaş ayılmaqdadır və yavaş-yavaş xalqa çatır ki, bəli, biz beləncəsinə çox gedə bilmərik, biz bu qədər artıma tab gətirə bilmərik, bu qədər artım bizim büdcəmizə zərər edir və bugünləri Azərbaycan vətəndaşı 200 manata, 250 manata, 300 manata çalışırsa, necə bu arxasına yəni kənara pul qoya bilər, yəni pul yatızdıra bilər. Heç cürə. Çünki 200 manatla, 300 manatla belə deyək də Azərbaycanda yaşamaq mümkün deyil. Amma insanlar var, yəni həmən pula yaşayırlar. Ondan da az yaşayanlar var Azərbaycanda. Hətta kirayə də qalırlar. İlham Əliyevə 300 manat versək, desək ki, İlham Əliyev, gəl sənə 300 manat veririk. Bir ay yaşa bu 300 manatla. Amma belə bir şərtimiz var. Sənə kiraya ev veririk və ailəni də, uşaqlarını da götürürsən, gedirsən həmən o kiraya evdə yaşayırsan, ərzaqı da alırsan, kiraya pulu da özün verirsən. Görə yaşaya bilərmi? İlham Əliyev bir günü yaşaya bilməz. İlham Əliyev əli öyrəşib oğurluğa. Və İlham Əliyev qəddar bir insandır. Bu hakimiyyət o qədər qəddardır ki, bilirsiniz ki, Azərbaycan bankları Əliyevlərə məxsusdur. Yəni, Əli Paşayevlərə. Bunun Capital Bank şəxsən Leyla Əliyevanındır. Və digər banklar Arif Paşayevin, eləcə də Arzu Əliyevanındır. Ata Bank Leyla Əliyevanındır. Bir də Paşa Sığorta səhv eləmirəmsə Balaca Heydər Əliyevindir. Yəni bunlar Ata Bankdır, Paşa Sığortadır, eynidir, amma ayrılıblar. Və bu xalq bugünlər Azərbaycanda və Azərbaycan xalqının banklara nə qədər borcu var? Və əhalinin otursaq statistika ilə hesablasaq 95% Azərbaycan banklarına borcu var. Yəni ki, məhz İlham Əliyevə və onun qızlarına. Bilirsiniz ki, Rusiyada Vladimir Putinlə İlham Əliyev şərikdir. VTB Bankın bunlar səhmlərini alıblar. Həm Vladimir Putin, həm də İlham Əliyev VTB Bankın rəhbərlərindən biridirlər. Və kimisə qoyublar, indi orada işləyir. Bax, budur. Azərbaycanın bugünləri pulları
başka bir dövlətlərə axışır, başka bir dövlətlərdə saxlanılır. Azərbaycan xalqının halal pulları, Azərbaycan körpəsinin halal pulları. Ona görə də bugünləri körpələrimiz meyvə özünə, ət özünə, əfsuslar olsun ki, həsrətlilər. Ona görə də birləşmək lazımdır, dəyərli izləyicilər. Birləşin ki, bu hakimiyyətə sinə gələ biləsiniz. Bu hakimiyyətin xalqdan uğurladıqlarını bir qismini xalqa qaytara biləcəyik. Amma bir qismini qaytarmaq mümkün olmayacaq. Çünki onlar artıq başqa-başqa adlara, başqa-başqa insanların yatırım ediblər və itiriblər, belə deyək, izləri. Amma sən haqqını mütləq tələb eləməlisən. Hüseyin TV, Orxan Ağayev.